Salam əziz izləyicilərim, kanalımda hamınızı xoş gördüm. Bugün sizinlə ərik mürəbbəsinin pişirilməsi qaydasını çəkib bölüşəcəyəm. Ərikləri götürdükdə biz tam yetişməmiş ərik götürəcəyik. Yaxşıca yuduqdan sonra, baxın, bu şəkildə çəyirdəyini ehmalca çıxarırıq. Əriklərin çəyirdəyini baxın bu şəkildə çıxartdıqdan sonra şərbətimizi hazırlayaq. Hər kiloqrama 1 kilo 200 qram şəkər tozu əlavə edirik. Və üzərinə 1 kiloqram şəkər tozuna stəkan yarım su əlavə edib qaynamağa qoyacaq. Əziz izləyicilərimiz, artıq gördüyünüz kimi şirə qaynara düşdü. Altını söndürürük və ərikləri qaynar-qaynar şirənin içərisinə əlavə edirik. Qaynar şirədə ərikləri 3-4 saat ərzində saxlayacağıq. Sonra isə hər dəfə isində 10-15 dəqiqə olmaqla 1 saatdan bir mürəbbəni pişirəcəyik. Əziz izləyicilərimiz, artıq mən 3-cü saatdır ki, sonuncu, yəni 1 saatdır 10 dəqiqə pişirirəm. Bu dəfə artıq kəfləri də alacağam. Əvvəldə də qeyd etdiyim kimi, hər dəfə 10-15 dəqiqə pişiririk və 1 saat fasilə veririk. Kəfləri aldıqdan sonra çay qaşığının ucunda limon duzu da əlavə edəcəm. 5 dəqiqə pişirdikdən sonra altını söndürəcəyik. Yarım çay qaşığı limon duzu əlavə edirik. Yavaşca qarışdırırıq. 5 dəqiqə pişdikdən sonra altını söndürəcəyik. Mürəbbəmiz soyuduqdan sonra bankalara dolduracaq. Beləliklə, ərik mürəbbəmizi hazırladıq. 2 kilo ərikdən 4 banka ərik çıxdı. Şirəsi də baxın, bu qatılıqda olmalıdır. Əriyin özü də görürsünüz, dağılmayıb. Baxın, çox gözəl göründüyü kimi dadı da çox ləzzətlidir. Siz də pişirib afiyətlə yiyin. Kanalıma abunə olmağı unutmayın. Gələn videolarımızda görüşənə dək.